Abşeron rayonunun Saray qəsəbəsində yeni kanalizasiya kollektorunun tikintisinə başlanıb. Bakı-Sumqayıt avtomobil yolunun yaxınlığından başlayaraq, Saray qəsəbəsindən keçməklə Sumqayıt şəhərinə qədər böyük bir ərazini əhatə edəcək yeni layihə, burada formalaşan tullantı sularının toplanaraq Sumqayıt tullantı su təmizləyici qurğuya ötürülməsini təmin edəcək. Layihəyə əsasən, qəsəbə ərazisində 13 kilometr uzunluğunda kanalizasiya xətti çəkiləcək. Kanalizasiya xətlərinin 200 mm diametrdən 800 mm diametre kadar borular çekilecektir. Layihə çerçevesinde məhsullarlığı saatte 200 kubmetr olan kanalizasiya nasos stansiyası da inşa edilecektir. Bu arazilerde formalaşan turlantı suları yeni dikilen kanalizasiya xətti vasitəsilə Sumqayıt şəhərindən keçen 1000 mm diametrli kanalizasiya kollektoruna ötürüləcəkdir. Qeyd edək ki, kollektorun tikintisinin 2021-ci ilin 3-cü rübündə başa çatdırılması nəzərdə tutulur.